Bakıda 45 yaşlı qadın 6 gündür itkin düşüb. Ölkə TV AFA-ya istinadən xəbər verir ki, bu barədə qadının ailəsindən məlumat verilib. Bildirilib ki, Sabunçu rayonu Ramana Sütçülük qəsəbəsi, Mirzə Ələkbər Sabir küçəsi ev 18-də yaşayan 1976-cı il təvəllüdlü Qubuşova Bahar Əliqızı yanvarın 15-də yaşadığı mənzildən çörək almaq adı ilə çıxaraq geri qayıtmayıb. Qadının üzərində şəxsiyyət vəsiqəsi və 190 manatlıq yardım kartı olub.